Salamlayıram hər kəsi, mən Orxan. Yeni dərsimə xoş gəlmişsiniz dostlar. Bugünlərim yeni bir mövzu keçirik. Mövzumuz DNS sistemi haqqındadır, DNS server haqqındadır. Bir balaca daha çox detallarına daxil olacağıq. Mən bir neçə əvvəlki dərslərimdə bir balaca DNS haqqında sizə məlumat vermişdim. Biraz danışmışdıq oradan buradan. Amma bugün konkret olaraq DNS-i biraz daha çox incələyəcəyik. Baxaq görə DNS sistemi necə işləyir, nədir domain name, məsəl üçün DNS-in funksionallıqları, bu kimi müəyyən məsələlər var. O ki məsələlərə baxacağıq. Yaxşı. Deməli biz mən bu arada Hyper-V environment-ında keçəcəm dərsləri, müəyyən dərsləri. Deməli hal-hazırda bir Windows Hyper-V-dəyəm mən və mənim 2 ədəd serverim mövcuddur. Hələlik birini istifadə edirəm. Bu mənim server 1-imdir, domain controller, bu da 2-ci domain controller, bir ədəd də Windows 10 client-imiz mövcuddur hal-hazırda. Deməli qoşulaq biz əsas serverə və bir balaca DNS məsələsinə baxaq. Deməli dostlar, DNS bu arada hazırda ekranda açıqdır. Tools-dan DNS-i açırsınız. İnstal eləməyi, yəqin ki bilərsiniz, add rolling features-dan DNS rolunu seçirsiniz və install edirsiniz. Burada next eləyəcəksiniz, next eləyəcəksiniz və buradan DNS-i install edəcəyik. Bu OK-dir. Amma bir şey nəzərə alaq ki, bir məsələni. Mənim hal-hazırda istifadə etdiyim DNS server Active Directory Integrated DNS-dir. DNS-in bizdə iki növü var kimi deyə bilərik. Biri standalone DNS-dir, əgər sizin mühitinizdə domain infrastrukturu mövcud deyilsə. Və adətən Microsoft tərəfindən də əsasən recommend olunan odur ki, istifadə edin Active Directory Integrated DNS. Və əgər sizin domain sisteminiz mövcuddursa, bu avtomatik olaraq DNS-lə bir yerdə işlədiyinə görə DNS-i öz avtomatik install edir. Və məndə hal-hazırda açırıq DNS xidmətimizi. Deməli, DNS tərifini yəqin ki artıq bilərsiniz. Bir öncəki dərslərimdə də var. DNS haqqında mənim orada bir geniş bir videom var. Ona istəsəz baxa bilərsiniz. Axtarsanız kanalda çıxacaq. Yəni IP-ni adı IP-yə çevirən sistemdir. Okey, bunları bilirsiniz artıq. Yəni DNS olmasaydı, yəni sadə dildə belə izah eləyək ki, biz bir veb saytı yazan zaman ora onun IP ünvanlarını yazmalı olacaqdıq. Amma ad odur ki, DNS ona görə DNS yaradıldı ki, o IP adları, IP ünvanları hər hansı bir ada çevirir. Yəni siz 3w.google.az yazırsınız. Əgər DNS xidməti olmasaydı, o Google yazının arxasında dayanan IP ünvanı qeyd etməli olacaqdır. Yəni bu tərəfdən bizim işimizi asanlaşdırır. Amma ümumi gəlin bir balaca DNS-in bəzi properties, xüsusiyyətlərinə baxaq və DNS-in ümumiyyətlə necə işləyir, necə işləmə prinsipi, qrafiki, hierarxiyası necədir? Yəni növbəti dərslərimizdə falan mən bunu bölüb keçəcəm sizə, izah eləyəcəm. Deməli biz baxırıq burada hal-hazırda orxan.local DNS-inə baxıram, çünki mən Active Directory Integrated DNS-i istifadə edirəm və bizdə burada əgər fikir versəz müxtəlif rekordların yaradıldığını görürük. Məsələn, burada name server rekordumuz mövcuddur, SUA rekordumuz mövcuddur, A rekordlarımız mövcuddur və digər rekordları da keçəcəyik. DNS-də rekordlar çoxdur. Məsələn, bu günlərin bir rekord haqqında danışaq. Növbəti dərsdə digər başqa rekordlar haqqında misal üçün məlumat vermək olar. Elə ən birinci misal üçün A rekordu haqqında bir bazarsa məlumat verim. Əgər hər hansı bir klient OS, klient əməliyyat sistemi, Windows 10, Windows 11 və yaxud digər bir member server məsələn də domain sisteminə daxil olursa, onun avtomatik olaraq bir A rekordu yaranmış olur. Və biz buna deyirik host A rekordu. 1A IPv4 adresləri üçündür, 4A IPv6 adresləri üçündür. Məsəl üçün, mən burada sağ düymə vursam, old task yox. Məsəl üçün, buradadır. A rekordu və yaxud mötərizədə 2A rekordunu, 4A rekordunu göstərir. Yəni, bu formada, məsəl üçün, digər rekord yarada bilərəm. Və yaxud az rekordlara girəndə, burada biraz kifayət qədər digər rekordlar var. Bunları incəliyəm. Deməli, A rekordunda göstərir ki, misal üçün, hal-hazırda bu mənim serverim 1-dir, VM1DC və digəri VM2DC. Birinin IP-si 7-7-dir, digərinin IP-si 192.168.7.8-dir, məsələn, gördüyünüz kimi. Daha ki, bunu mən açsam, sağ düymə, properties. Və burada mənə göstərir ki, bağlayaq, bu mənim hostumun adıdır. Okey, bu mənim FQDN-imdir. Fully Qualified Domain Name deyirlər buna. Və IP adresim budur. Yəni, mən bu IP adresə müraciət eləyən zaman bu addan yönləndirmə alıram. Bu ada müraciət etmiş oluram. Yəni, A rekordumuz götürür bu 192.168.7.8 IP-sini yönləndirir bu ada. İndi düzdür, həmin serverəsində mən söndürmüşəm. Gəlməsində onu da bir start eləyək. Ən azı ping sorusunu almaq üçün. Start. Okey, maşını start eləsin.
Okey, start olundu maşın. Biz davam eləyək. Məsəl üçün, indi daxil olsam, yenidən təkrar. Burada məsəl üçün, məsələ nədən ibarətdir? Məsələ odur ki, nə gəldi düymələrdən istifadə edirəm. Mən açsam məsəl üçün, adi bəsit bir ping əməliyyatını və buradan bir DNS-dən bir ping əməliyyatı ya sadə yoxlamaq istəyirsəm, mən yazacağım ping 192.168.7.7. Öz serverimə ping atıram. Və IP üzərindən ping atdığıma görə cavab da alıram. Yəni IP konfig eləsəm, mənim serverimin IP ünvanı 77-dir. Bir də var ki, məsəl üçün, mən hostname-ə ping atmış oluram. Hostname yazırıq. Baxırıq ki, bizim serverimizin adı belədir. VM1DC. Və mən yazıram ping vm1dc.orxan.local. Və mən əslində burada IPv6 üzərindən alır cavabı. İndi IPv6-nı ola bilsin ki, söndürməmişəm mən. Məsəl üçün, mən ikinci cavabı almış oluram. Mən ping vm2dc.orxan.local ping atıram. Düzdür, IP ping ala bilməyəcəm, çünki server ola bilsin ki, hələ qalxmayıbdır. Amma ən azından mən görürəm ki, mən bu ada ping atan zaman mənə bu IP adresini göstərir. 78-i. Bu da hardan yaranır? Çünki mənim host A rekordum təyin eləyibdir ki, 192.168.78 IP-sinə ping atan zaman, hər hansı bir sorğu göndərən zaman mənə cavabı bu addan da gələ, mənə buradan da bu ad üzərindən, yəni FQDN-dən də cavab gələ bilər. Yəni buradan DNS-in sadə olmadan izahı IP-ni ada yönləndirir, çevirir. Eyni zamanda da adı IP-yə yönləndirmək imkanına malikdir. Məsəl üçün, indi davam eləsək, mən DNS serverim üzərinə sağ düymə vursam, burada bir sıra müəyyən funksionallıqlar var. Aging scavenging məsələsi var, biraz danışarıq, DNS-in cache məsələsi var. Configure DNS server, misal üçün DNS yenidən konfigurasiya olunması məsələsi var. Zonalar və s. Hələlik onların üzərindən keçəcəm, danışarıq onu. Əsas məsələ, misal üçün, mən daxil olmaq istəyirəm DNS serverin properties-inə. Və burada müəyyən tablar sizi görəcək üçün. Interfaces tabı odur ki, mənim hal-hazırda serverim bir ədəd interface üzərindən işləyir. 192.168.7.7. Buradan biz, əgər networkingə daxil olsaq, qısa yol sırada eləyəcəm. Və buradan mən baxıram ki, mənim hal-hazırda bir ədəd interfeysim var. Və onun IP-mi görəm ki, 77-dir, DNS-im də 77-dir. Yəni, mən əgər burada, bu serverə bir nəhə, bir neçə, bir digər, bir, ikidən artıq, misal üçün, 3, 4, 5, 6, 7 dənədə interfeys əlavə etsəm, müəyyən bir digər vilanlarda, 198, 8, 8, 9, 9 bu formada davam eləsəm, onları mütləq şəkildə mən DNS-in propertisində də gəlib görəcəm. Və mən buradan bu tikləri qoymaqla, misal üçün, buradan bunu qoymaqla, bir dənədir, bir neçədə əlavə etməklə, mən deyə bilərəm ki, həmin interfeyslər də, həmin interfeyslər də DNS sorğularında iştirak eləməlidir, yoxsa yox. Yəni, bunu təyin edə bilərəm. Forwarderlar. Forwarderlar odur ki, siz öz DNS serverinizi yönləndirirsiniz, forward edirsiniz digər başqa DNS serverlərə. Bu ola bilər hər hansı bir ICP-nin özünün, internet service providerlarının DNS serverləri və yaxud dünyanın, indi növbəti dərsdə mən DNS-in hierarxiyasını izah eləyərəm, dünyanın müxtəlif yerlərində yerləşmiş DNS serverlərə, yəni yönləndirmələr, 2.8.2.4, 4.8 Google-ın DNS-ləri, əsələn, bir yönləndirmə etmək istəsəm, düzdür, mənim serverimdə internet yoxdur, 8.8.8.8, əlavə eləyirsiniz, indi düzdür, xəta verəcək, çünki internet yoxdur məndə, yəni siz yönləndirmə eləyirsiniz. Bu, əslində, yaxşı bir şeydir. Bunu eləyə bilərsiniz. Yəni, recommended bir şeydir. Ki, əgər gələn sorğu sizin öz DNS-inizdə, keşinizdə, host faylınızda yoxdursa, bəli, o halda artıq forward elə mənim bu sorğumu digər DNS serverə, məsələn, Google-a. Bəli, oradan cavab alacaqsa geri göndərəcək, oradan almayacaqsa digərinə yönləndirəcək, bu formada davam eləyəcək. İterativ və rekursiv sorğular gedir. Onun indi irarxiyasını növbəti dəstə izah eləyərəm. Bugünkü dərsimizin mövzusu deyil. Əsəl üçün, routinlərə gəlsək, routinlər bunlar, public DNS serverlərdir. Bu, default olaraq Microsoft tərəfindən dizayn olunub və sistemə yerləşdirilib. Və bunların misal üçün hal-hazırda IPv6 üzrə göstərir hamısını. IPv4 üzrə heç yoxdur görəsən. Çünki əvvəl var idi, bir dənəsini tapdıq. Məsələn, bu. Bu, bir misal üçün root hit deyirik. Bu, bir DNS serverdir. 192.200.230.10 məsələn. Yəni, bu da bir DNS serverlərdir ki, əgər bizim DNS-imiz
və onun keşində olanlar, forwarderlar vasitəsilə məsələn, əgər hər hansı bir sorğuya cavab tapılmırsa, o getsin root hintlərə müraciət eləsin. Və root hintlər root serverə, root DNS serverlər vasitəsilə cavabı alsın və bizim DNS serverə məlumatı versin. Yəni bu root hintlərin olmağı yaxşı bir şeydir. Olsa daha yaxşıdır. Debugging modu var burada. Event log var burada. Yəni debugging mod yəni sırf özünüzün istəyinizə uyğun olaraq baxır. Əgər istəyirsinizsə bunları aktivləşdirib sırf debugging-ə görə istifadə edə bilərsiniz. Bunu tam özünüzə buraxıram. Event məsələsi. DNS-in logları necə eventlənsin? DNS-in məsələn eventləri daha doğrusu necə loglansın? Heç bir eventi yadda saxlama errorlar, error və xətalar və xəbərdarlıqlar yoxsa all events. Məsləhət görürəm ki, all events-də saxlayaq. DNS sistemində baş verə biləcək istənilən hər hansı bir xətanı, bir xəbərdarlığı, məlumat xarakterli hər bir şeyin loqunu görə biləcəksiniz. O əlbəttə ki, bizdə harda olacaq? Biz administrativ toolsa daxil olsaq, event viewer-da əlbəttə ki. Burdan yox. Kontrol panelə keçdik. Administrativ tool-a daxil olursunuz dostlar. Buradan açırsınız event viewer-ı. Və yəni düzdür, event viewer çox məlumat verir. Bəzən nəyisə problemini tapmağa da adam çətinlik çəkir. Amma burada məsəl üçün custom view, server roles və DNS. Və buradan siz DNS-in baş verə biləcək yaranmış istənilən loqunu tapa bilərsiniz. Xəbərdarlığı, xətanı, erroru, hər hansı bir informasiya xarakteri daşıyan bir loq varsa, hər bir məlumat var. Məsəl üçün bir warningimiz var. Oxuyursunuz məsəl üçün, baxırsınız ki, nədir məsələ, bir information xarakterli misal üçün nəyisə var, bu formada davam eləyirsiniz. Yaxşı, bu da belə. Deməli, davam eləyək biz DNS-in nodun propertisində, hələ ki, mən sırf DNS-in özünün nodunun propertisindəyəm. Monitoring hissəsindən, burada monitoring məsələsini təyin edə bilərsiniz, buna birazdan qaydaram. Security bölməsində də bu DNS server xidmətini bir növ NTFS security permission məsələsi kimi tənzimləyə bilərsiniz ki, kimlər DNS sistemini idarə edə bilsin. Domain admin qrupunun üzvləri əlbəttə ki, eləyə biləcək. Hər hansı bir digər bir user-ə read-only access məsələn vermək istəyirsinizsə, burada nə edəcəksiniz, əlavə edəcəksiniz. Security dərsin, məsələn, bu sırf yəni security ilə bağlı bir şeydir, security permission-larla bağlı. Bununla bağlı mənim dərslərim kifayət qədər var, kanalda baxa bilərsiniz. Yəni bu hissəyə əgər fokuslanmağımı istəyirsinizsə qeyd eləyərsiniz comment bölməsində. Yəni sırf tək DNS-lə bağlı bir şey deyil. Sırf security məsələsidir. Mənim ən çox sizin diqqətinizə çatdırmaq istədiyim hissə advanced bölməsindədir dostlar, yoldaşlar. Deməli burada müəyyən DNS-in funksionallıqları var. Düz bunların hər birini detallı araşdır, yəni izah etmək kifayət qədər bir zaman ala bilər. Bu dərsimi çox böyük keçə bilər. Burada mən hər bir haqqında hələlik bir balaca, yəni qısa məlumat verib keçəcəm. Növbəti dərslərdə daha çox incələyə bilərik məsələn. Məsəl üçün burada bir funksionallıq var bizdə. Disable recursion. Mürtəzədə də qeyd edib ki, also disables forwarders. Recursion odur ki, əgər mən bunu disable eləsəm, bu avtomatik olaraq məndə forwarderları da dayandıracaq. Yəni, mənim DNS serverim artıq çölə müraciət eləməyəcək. Çöl deyəndə, kənar deyəndə, yəni başqa DNS serverlərə müraciət eləməyəcək. Bunu o halda eləyirlər ki, sən DNS serverə gələn istənilən sorğunu kəsmək istəyirsən. O halda, məsəl üçün, recursionu dayandırırsan, aktivləşdirir, daha sonra dayandırırsan, disable eləyirsən, bunu aktivləşdirirsən, funksiyanı forwarderlarda yetir. Məsəl üçün, növbəti burada var round robin və net mask ordering məsələsi. Round robin avtomatik aktivdir. Round robin odur ki, misal üçün, sizin DNS server bir sorğu göndərir. Həmin sorğunu göndərir bir IP adresinə, geri alır digər, məsəl üçün, IP adresinə. On behalf of the client, yəni klientin üzərindən bir növ onun icazəsi olmaqla bunu eləyir. Nə mənada? Yəni, tutaq ki, də bir DNS sorğusu gedir və DNS sorğusunu, məsəl üçün, DNS server göndərir bir IP adres üzərindən, amma geri dönüşüb başqa bir IP üzərindən verir. Random, oradan atır, buradan atır. Round robin məsələsi eləyir və bunu belə dairəvi şəkildə eləmiş sayılır da. Buna deyirlər, yəni bir növ load balance məsələsi yaradır sizdə. Belə bir yəni, məsələ burada sırf load balance eləməkdəndir, ibarətdir. Amma burada bir məsələ var ki, əgər sizin DNS serveriniz, əgər yəni, elə bir DNS server var ki, tutaq ki, ora gün ərzində milyonlarla sorğu daxil olur, çıxır, daxil olur, çıxır. Aysan, ayo, input, outputlar gəlir, çıxır. Belə olan halda, əgər DNS serverimiz məsəl üçün çökürsə, onda round robin funksionallığı da işləmir. Düzdür, DNS-in də yəni çökməməyi üçün müəyyən HA prinsipləri var, əlbəttə onları da eləmək olar, zona transfer məsələsi var, secondary DNS və s. bu kimi məsələlər. Amma yəni, round robin sizdə bu kimi bir
işi görmüş olur da. Və onu məqsəd burada sırf balans məsələsini təmin etməkdir. Amma digər məsəl üçün başqa həll yolları da var ki, sırf DNS serverdə necə balans, load balans məsələsi yaratmaq olar, round robinə arxalanmamaq şərtindən. Yəni elə bir şeylər də var. İndi inşallah yəni müəyyən dərslərin birində imkan edib onlardan da tullardan göstərərəm sizə. Beləlik bunlar haqqında demək istəyirəm. Növbəti dərs məsəl üçün Netmask Order haqqında biraz danışarıq. DNS-in security məsələsi var və vesaire. Bu haqqında danışarıq. Hələlik bunu burada bu qədər. Amma qayıdacağam ben bura. Deməli bir də yoldaşlar, nəyə sizin diqqətinizə çatdırmaq istəyirəm? Aging və scavenging məsələsi var burada. Və burada belə bir şey var. Scavenge resource, stale resource records. No refresh interval və refresh interval. Hər ikisinə 7 gün yazılıb. Əlbəttə bunu siz özünüz tənzimləyə bilərsiniz günə və saata görə. DNS-də müəyyən rekordlar var ki, bunu cancel eləyək bir dənə. Bu rekordlar, məsəl üçün, dediğim kimi, hər hansı bir A rekordu, NS rekordu, SUA rekordu, istənilən MX rekordu ola bilər, bu mail server rekordu, fərq etməz. Müəyyən müddətdən sonra, əgər bu rekordlar işləmirsə, onlar bir növ yığılıb DNS-də pollution yaradırlar. İngiliscədə yəni o sözün tərcüməsi, yəni nə dedikdə, yəni çirkin bir mühit yaradırlar. Nə mənada? O qədər rekord çoxdur və onların əksəriyyəti bir nə bilim, tutaq ki, 30-40% artıq istifadə olunmur. Kompüter domenindən çıxıb, xarab olub, məsəl üçün depreciate olunur server, bu kimi hallar olur. Rekordlar qalır amma burada. Admin də məsəl üçün həmin rekordları əllə manual özü təmizləmir. DNS-də aging scavenging məsələsini aktivləşdirəndə nə baş verir? 7 gün DNS sadəcə heç bir refresh eləmədən gözləyir. Sonra növbəti 7 gün refresh eləməklə gözləyir. Refresh eləyir ki, görün misal üçün mənim tutaq ki, hər hansı bir X rekordum var. Bu rekordda bir aktivlik var yoxsa yoxdur. Əgər 7 gün əvvəlcə refreshsiz gözləyir, daha sonra refreshlə də gözləyirsə, yoxdursa, həmin rekordu avtomatik pozur. Məqsəd burada aging və scavenging. Aging tapır, scavenge scavenge eləyir. Yəni dingisdə tərcümələr tam o mənanı verməsə də köhnə rekordları, vaxtı keçmiş rekordları bir-bir sistemdən təmizləyir ki, bir növ pollution-ın qarşısını almış olsun. Məsəl üçün bunu aktivləşdirirsiniz bu formada. Apply OK eləyirsiniz və bu formada DNS əvvəlcə 7 gün refreshsiz, daha 7 gün refresh eləməklə prosesi icra eləyəcək. Burada misal üçün daxil olsa siz scavenge resource records, yəni özünüz anında eləmək istəsəz, manual bu dəqiqə oradan eləyə bilərsiniz. Yes eləyəcəksiniz və düzdür, məndə heç bir proses baş verməyəcək, çünki bu rekordlarımın hər biri yeni yaradılıb və aktiv rekordlardır. Yəni belə bir məsələ var, istifadə edə bilərsiniz. Aging və scavenging məsələsi. Növbəti dərsimdə biraz DNS-in zonaları haqqında, primary, secondary zonalar və zonanın transferi haqqında bir balaca keçərik dostlar. Bir balaca DNS-lə bağlı dərsimiz var. Daha sonra indi inşallah DNS-in hiyerarxiyasını, mən infrastrukturunu bir dənə slayda tam hazırlayıb bitirə bilmədim. Onu bugün göstərəməyəcəm. Növbəti dərslərin birində göstərərəm ki, DNS sistemi ümumiyyətlə necə işləyir. Bir dənə də qeyd edeyim, portu 53-dür. Mütləq şəkildə yadda saxlayın. DNS 53-cü port vasitəsindən işləyir. İş görüşmələrində, intervyularında Junior adminlərə, servis desk işçilərinə ən çox verilən suallardan biri olur. Uğurlar dostlar, videonu bəyənməyi, kanalıma da abunə deyilsinizsə mütləq abunə olmağı unutmayın. Yeni-yeni dərslərimiz olacaq. Hələlik.